Ə Məşayın qardaşı 2-3 il bundan qabaq idi bəlkə 4-4 bundan. Ayzdılar ki, bundan tutub tələbə tutduq məfələmdə. İndi türmədən çıxıb öç təzə olub. Əgər o, o türdə nə şey vermişdirlər, səfələmirəm siz. İndi o normalda təzə türmədən çıxan kimi dostum meydana başdır. Yani Təzədən bir də tutulur. Məşayın. Məhafə Məşayın qardaşıdır. Deyəndə məndə məburlar, ya qardaşı, ya dedəsi və qudalıq qalmışdı. Məşayim qardaş gedirik, adamlardan səni şətləcəm, sən məşayimdə qəbul edəcəm, qardaşlar. Adamlar, mən sizə maraqlı bir şey deyim. Yəni belə, eee, diplanlar bir-birinənlər. Baxın, mən e, daha mə bunu bilirdim, gizlədim bir şey yoxdur. Mən zamanında o zamanın Məhərrəm Əliyev ki, o zaman Azərbaycan da Məhərrəm Əliyev bir fiqur idi, belə. Onunla dostluq var idi, münasibətimiz var idi və Sonra mən Ramirsubovla görüşdüm, bir uzun müddət zaman-zaman görüşə bilirdikdə. Təsəvvür eləsizmi şey? Mən nə qədər adamlara istirahətmə yadından, nə bilim, pula filan. Hətta elə deyimi, bunlardan xahiş edilirdi, bəlkə də edirdilər. Amma indi onlar sağdı, mən də indi hələ ölməmişəm də. Biz heç vaxt nə Ramirsubovdan, nə Məhəmməd Əliyevdən filan şey-fələn olsun deyən, bilmirəm, kimə iş düzəldək kimənə. Mən xahiş eləmirəm. Bəlkə özümə çaxta deyirəm deyir, ha. Amma təsəvvür etsin mən o zaman nə qədər eləyə bilərdim. Bunu? Ya mərdəm elidir de, mişahid ol ha. Nədiramı sübə mişahid? Hə? İndi var, onun ha? qardaşı ham bilik mişani qardaşı gedir. Nə o da deyələr, "Ən adamlar axı rahat iş tapa bilmirsən, ağlan kəsə." Meşahən oturub efərdə millətə, xalqa ağlından gələn göz ağınca ağlayıb vətən bərbəri dərs keçib. Onun qardaşı da o qapıdan, o o küncdə, bu küncdə, otində, bütündə cəmada də deyib, Meşahənin adından pul yığıb işticəldir. Qeyrət məra. Ola. Belə olanda digərlər nə olsun qardaşına? O, e, nə bilimmə? Ə, qardaşına məbu məsuliyyət daşımır mənim bilmirəm ata oğla cavab verir deyir. Elə sədə şey də yoxdur da belə deyir. Mişain orada olmasa onun qardaşı qardaşına ki onun 1 manat da verməldi. Heç dilənsə də pul verməzdər ona. Amma adam danışır məhkəmədə deyir 10000 aldım məndən, 20000 aldım məndən. Deyir amma 3-4dür bundan qabaq edir. Həmen va, yenə də Mişainin qardaşı dələ durduq tutmuşdu. Ütürmədən çıxıb yenə tutdu. Yəni ölkədə vəziyyət belə oldu da dələ durduq necə yaranır? Adam işdə tapa bilməyəndə başlayır adam axtarmağa. O da onu kullanır və Məşəlin qardaşıdır. Ha, Məşəlin qardaşı, Məşəlin də belə danışırlar, kreditlə görüşüb öfurdənə pul alır. Ya bu, heç adam da məcbur da axı. O 10.000, 20.000, 50.000 gətirir və sonra da belon uçur. Heç. Baxaq görəcəyiz. Digər Məşəlin nəyisə qardaşıncaq. Ama aynı Aynur dedim kardeşine dilense böyle bir manat vermezler. o